Sen beni hoşbaxt eləsən mələyim olarsan, səni elə möhkəm sevərəm ürəyim olarsan. Sen beni hoşbaxt eləsən mələyim olarsan, səni elə möhkəm sevərəm ürəyim olarsan. Hoş gəlib, səfa gətirmişsən. Səni görməyimizə çox sağ olun. Mən də şadam, var olun. Sağ olun, tamaşaçılarımıza. Səni salamlayıram, əməkdaşlarınızı və sözsüz ki, tamaşaçılarımıza deyirəm, sabahlarınız xeyir olsun. Hər zaman bax belə gözəl, pozitiv sabahlar açarsınız. Amin, inşallah. Əylər zəhmət olmasa. Samir, Nadir Qafarzadə Maralın növbəti versiyasını oxudu davamı olaraq. Aha, bu mələyim olarsa mahnısının növbəti bir versiyası səslənəcəkmi, səslənməyəcəkmi? Rus dilində eşitmişik. Rus dilində eşitmiş, əslində elə bir oxumuşam rus dilində Для тебя все эти песни ангелочек мой. Aha. Oxumuşam, yəni mələyin tərcüməsi eləmişik rus dilində. İndi valla təzə versiyası mələk yox, amma təzə bir mahnımız var. Əslində bu silsilədən olan bir mahnıdır. Adı nədir? Ağlasın. Ağlasın. Ağlasın.
O ağlasın deyəndə sevincdən ağlasın, yoxsa ötənləri xatirələri ya da salıb ağlasın. Yəni sevgi məhəbbətə səslənəcək bu gün Samir. Bugün səslənəcək. Onda qoy açmasını açmayaq da belə tamaşaçılarımız üçün belə sirr olaraq qalsın. İləyən dəqiqələrdə Samir Piriyev ağlasın mahnısını səsləndirəcək yeni mahnısıdır. Samir ümumiyyətlə kimsə sözünün üstünə söz deyəndə sən biləndə ki haqlısan və sözünün üstünə söz deyəndə o insana münasibətin necə olur? Və yaxud bu şəxsi məsələlərə gəlincə, bilirsən ki, qarşı tərəf haqlıdır, amma sən haqsızsan. Sən yenə də kişi olaraq istəyirsən ki, sənin sözün keçsin deyə öz sözünü yerində yürüdürsən. Sözsüz ki, fərd olaraq hər bir insan, xüsus, yəni o xislətində o özünü təsdiq etmə iddiası var da. Yəni mənəmlik iddiası. Amma yəni biraz burada ego məsələləri də var. Yəni ego faizinin çoxluğu, azlığı məsələsi var. İndi biraz da sözsüz ki, yenə də insanın həyata baxış bucağı var da. İndi hər hərin öz belə deyək, hər öz prizmasından yanaşır istənilən məsələyə, istənilən mübahisədir, diskussiyadır və yaxud nədirsə. Yəni atam rəhmətli Allah ilə nəzərə bir dənə söz deyirdi ki, yavaş get, həmişə get, düzün bir başı var. Amma indi düzdür. İndi əgər anlayan üçün, anlamayan üçün sən nəyisə çalışırsansa sübut eləməyə, o artıq sən o deyir, təkrar olunan söz öz çəkisini itirir. Yəni bir dəfə arif insandırsa deyir, mən arifəm, işarədən qanaram. Kərəm olub eşq özünə yanaram. Bəh, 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 şeirlə cavab verir Samir. Samir, bəs kimsə səndən nəsə soruşur. Amma cavab vermək istəmirsən də. Cavab vermək istəmirsən, zor deyil, güc deyil. Sən o insana necə münasibət göstərirsən? Valla, mən belə bir ümumiyyətlə xarakterdə insanam. Çalışıram ki, həmişə ümumiyyətlə mülayim insanam. Yəni, kinim, küdurətim də ən maksimum 5 dəqiqə olar. Amma o insan qopartmaq istəyir də sözü səndən. Yox, əgər onu... Amma ulğumlu insanam. Yəni, mənə aid olan şeydirsə, əmanətdirsə, yəni, əmanətə də istər sözdə, istər malda, mülkdən xəyanət olmaz. Aha, belə, əziz tamaşaçılar, Samir Pirevin fikri idi. Kişi sözündən söhbət açacaq, əziz tamaşaçılar. Bəzən xanımlar kişilərdən nəyin barəsində isə soruşmaq istəyəndə onlar çək-çevir edirlər, nalamı xavururlar. Cavablandırmaq istəmirlər, bu hansı səbəbdən baş verir? Ailə problemlərində istisna hallarda yalan danışmaq da olar. Hal-hazırdan... Samir Piriyev növbəti ifasını təqdim edir. Samir, dinləyirik sən əzizim, buyur. Ağladın, ağladın. Gözəl günləri sənə borçluyam Bu gözəllik, bu özəllik Tanrı payımdır Sevgilim tək səndən ilham alıram Sədaqətin, məhəbbətin sevgi payımdır Gözəlim sənsən, mələyim sənsən Yar sən varsan Yaşayır çılgın arzular Gözəlim sənsən Mələyim sənsən Yar tək sənə bağlanıb Gözəl duyğular Xəyalım səninlədir Ürəyim tək sənindir Yetərsən yanımda ol Xoş günlər bizimlədir Xəyalım səninlədir, ürəyim tək sənindir Yetərsən yanımda ol, xoş günlər Sevinclərlə dolu dünyada Gör neçə aylardır həsrəti gülü Toyumuzdur
gözəl gün qalacaq yadda Gözəlim sənsən, sənsən Mələyim sənsən yar Sən varsa yaşayır çılgın arzular Gözəlim sənsən, sənsən Mələyim sənsən yar Tək sənə bağlıdır gözəl Yetersen yanımda ol, hoş günler bizimledir. Hayalım seninledir, yüreğim tek senindi. Yetersen yanımda ol, hoş günler bizimledir. Yetersen yanımda ol, hoş günler bizimledir. Hayalım seninledir, yüreğim tek senindir. Yetersen yanımda ol, hoş günler bizimledir. Teşekkür ederiz Samir İfal için. Sevip sevilenler, birbirine aziz, doğma olan insanlar. Həmişə bir-birlərinin yanında olsunlar, xiffət hissi keçirtməsinlər. Gören ağlasın, ağlasın Onu eziyette gören
Teşekkürler Samir. Ağlası mahnısı yeni mahların sırasındadır. Bəli. Bizim proqramımıza da səslendi. Samir Privin ifasında təqdim olundum. Samir, bilirsən nə soruşacaqdım səndən. Elə bir məşğuliyyətin, elə bir marağın varmı ki, sənətə başladığın andan, müddətdən indiyə qədər davam etdirirsən onu? Nədir öyle? Valla məşğuliyyət, mən deyərdim ki, mən ümumiyyətlə, əslində məşğuliyyət deməzdim, ümumiyyətlə xəbərləri çox sevirəm, xəbərlərlə, yəni izləyirəm xəbərləri. Yəni istənilən bir, belə deyək də, bir 5 dəqiqə vaxt tapan kimi hər mən girirəm internetdə xəbərləri oxuyuram. Aha, informasiya. Yəni informasiya almağı çox sevirəm. Yəni əslində mənim məşğuliyyətim budur. Yəni bir də ki, çox məsələn sevirəm qeyri-adi, məsələn, o gedən o necə deyim, o proseslər olur və yaxud da ki, qeyri-adi nəsə bir maraqlı. Ümumiyyətlə mən belə deyək də, qalaktikaya aid olan elmləri sevən astronomiyanı sevən insanam. Ona görə də bu Mileçni Putdə süd yolunda gedən o prosesləri yəni izləyirəm. Yəni ona görə mənim üçün çox maraqlı. Bir balaca da fəlsəfə ilə çox maraqlanıram. Əla. Bilmədiyin tərəfləri də öyrəndi ya bu gün. Samir, indi biz fonda bir ifa səsləndirəcəyik. Və sən tapıb deməlisən ki, kimin ifasıdır? Hazırsan? Baxaq. Rüstəm Dadaşov, zəhmət olmasa səsləndirəyim. Bu Respublikamızın xalq artisti Şöhrət Orteni, mənim muğam müəllimim olan Əlbulu Məmmədovun səsidir. Bravo! Bravo, bravo. Müəlliminin ad günü hansı günə təsadüf edir, Samir? Bilirsən, Əlbulu müəllimin ad günü. Valla, mən biləni səhv eləmirəmsə, bu ərəfələrdə olmalıydı, amma dəqiq bilmirəm. Bugün Əlbaba müəllimin ad günüdür. Ürəkdən təbrik edirik, can sağlığa arzulayırıq. Əlbaba müəllim də dolçadır, badaleydi. Yəni, mən də dolçayam. Bu yaxında 24-də də mənim ad günüm oldu. 24-də Avtomobil müəllim İsrafilov, mən, biz bir gündən adan olmuşuq. Təbrik edirik. Hamısını təbrik edirik. Sevilən sənətkarımız, Azərbaycanımızın fəxri. Muğamlarımızı həmişə hər zaman yaşadaraq, elə özündən sonra gələn gənc nəsillərə də bunu aşılayan elə nümunə örnək olaraq tələbəsi Samir Priyev də bugün bizimlə bərabərdir. Əlbaba müəllim, sabahınız xeyirli, uğurlu olsun. Çox sağ olun, çox var olun, çox sağ olun. Ad gününüz mübarək olsun, sizə möhkəm can sağlığa arzulayırıq. Azərbaycan tamaşaçıları adından, Azərbaycan xalqı adından sizi ürəkdən təbrik edirik. Həmişə hürmətli olasınız, həmişə sizin məsləhətlərinizə, nəsiyyətlərinizə ehtiyac duyaq. Sağ olun, çox var olun. Mən də sizə təşəkkürümü bildirirəm. Siz sağ olun. Mən sizə öz təşəkkürümü, minnətdarlığımı bildirirəm, çox sağ olun, bildirirəm ki, aqsaqqal sənətkarımızı yada salmışsınız. Nə danışırsınız, siz həmişə bizim qəlbimizdəsiniz. Bizim kocaman xanamdır, mən bir 87 yaşım var, daha indi mən kocaman deyə bilərəm. O yaşı dilinizə gətirməyin, Əlbaba müəllim, o yaşı sizə vermək olmur. Yox, çox sağ olun, çox var olun ki, siz mənim ad günümüz. Yada salmışsınız. Tələbəniz də bugün bizimlədir, Əlbaba müəllim. Mənim əlimdən ancaq nə gəlir? Mənim əlimdən o gəlir. Çox sağ ol, təşəkkür, bir də minnətdar. Mən hamısınızı öz minnətdarlığımı bildirəm. Əmi, təbrik edirik sizə, əmi. Allah sizə uzun ömür, can sağlığı versin. Sağ ol, Samir. Öpürəm sizi, bağrıma basıram. Sağ ol, çox sağ ol. Ürək deyir, yaşa hələ. Ürək deyir, yaşa hələ. Yaşayın, var olun. Məni yaşadan sizdərsiniz. Allah canınızı sağ eləsin. Sizdərsiniz. Var olun, var olun. Əlbaba müəllim, can sağlığı diliyik sizə. Sağ olun, minnətdar Samir, əyləşmə. Mən istəyirəm növbəti bir mərhələyə keçək. Hal-hazırda gördüyün kimi öndə bax belə zərflər var. Bu zərflərin hər birinin içində bizim çox dəfələrlə sevə-sevə dinlədiyimiz xalq mahnılarının adları yerləşdirilib. Sən hansı zərfi çəksən
içindən hansı xalq mahnımız çıxsa, akapella şəklində ifa eləməlisən. Hazırsan? Bu inşallah problem yoxdur. Buyur, buyur əzizim. Hansını istəyirsən çək. Belə buna baxaq da elə. Baxaq. Qismətmə. Uzağa getməyə ya. Elə. Uzaqla işimiz yoxdur. Aha. Dağları. Aa, bu Emin Sabit oğlunun bəstəsidir. Nigar Rəfi bəylinin sözlərinə. Dağları duman alanda, gözüm yollarda qalanda, sözə biraz necə yadıma səni salanda, gül yanağın solmasın. Əla, bravo. Əsən yerlər, əsən yerlər, sevgilimlə mənə xəbər. Əla, çox gözəl. Çox gözəl. Əgər ürəyindən keçirsə başqa zərfləri də aça bilərsən, yoxsa kifayətlənirsən. Bax, buyur, ixtiyar sahibisən. Hansı mahnıdır? Uca dağlar başında ceyran balalar, ceyran balalar, ceyranın balasını ofçu yaralar, ofçu yaralar. Ağac olaydım, yolda duraydım, sen gelen yola bala kölge salaydım. Yeri yeri mən de gəlim dalınca, dəsmal ilə apar məni yanınca. Çox sağ olun. Bu qədər, Samir. İstəyirsiniz açaq yenə də. Sən istəyirsən səyər. Yaxşı, açaq. Baxaq, orada hansı mahnı yerləşdirilib, hansı mahnının adıdır. Aha, mənə, tamaşaçlarınıza da göstərək. Gözlərəm yolunu hər axşam çağı, gəl çəkmə sinəmə sən icra dağı, qadanı mən alım gəl gəl, başına dolanım tez gəl. Ay qadanı, qadanı, mən alım gəl gəl. Sonra. Başına dolanım tez, qadan mən alım başına dönüm. Qadan alım başına mən dönüm. Bravo, alqışlayırıq səni Samir. Yəni, hardan desək, oradan bizə xəbər verdin. Təşəkkürümüzü bildiririk sənə. Belə yaddaşımızı da varaqladıq. Keçmizə, keçmişimizə, xalqmahlarımıza qayıtdıq. Hamir, ümumiyyətlə, bundan sonraki mərhələlərdə, ifanda, janrında, oxu tərzində bir dəyişikliklik etmək istəyirsən yoxsa yox? Yəni, elə bir janrda oxuya bilərsənmi ki, tamaşaçılar heyrətlənsinlər ki, Samir bunu da bacarırmış. Ümumiyyətlə, yəni, musiqinin sərhədi olmadığı kimi, yəni, janrlarında əgər bacarırsan, mütləq şəkildə sən niyə də oxumayasan? Yəni, oxumaq lazımdır. Amma yenə də bunu zaman göstərəcək, bunu yəni, vaxt göstərəcək. Yəni, mən konkret... Məndə belə bir xasiyyət var. Necə? O, məsəl üçün, o mənim beynimə düşdüsə, onu mən uzağı 1-2 gün içində həll edirəm. Yəni, fikirləşməm ki, mən gələcəkdə bunu eləyəcəm, gələcəkdə. Çünki hər şeyi öz axışına buraxan insanam, axarına buraxan insanam. Yəni ki, demirsən ki, nə vaxt saxla zamanı, gələr zamanı. Əgər artıq beynində o bişibsə, tez bir zamanda həll etmək istəyirsən. Əlbəttə ki, yəni ki, yoxsa bir siz deyir ki, kimisən məhv eləmək istəyirsəz, o ümid deyilə. O ümid də o qarşı. Əziz tamaşaçılar, biz Samirlə birazdan sağolaşacaq, amma proqramımız davam edəcək reklamlardan sonra sonuncu ifasını da səsləndirəcək. Proqramımızın baş sponsoru olan Herba Flora'dan, yəni burada həm duş geli var, Samir, həm şampun var, həm də ki, çay paketləri var. Sən yararlana biləsən, mən bunu sənə təqdim edirəm. Təşəkkür edirəm, bizdən sənə hədiyə və böyük məmnuniyyətlə də belə bir kupon sənə təqdim olunur. Göstərin zəhmət olmasa. Ziyatoluq Aygün Abdullayevanı qəbuluna düşə bilərsən. İnşallah, inşallah. Təşəkkürlər, minnətdarlığımı bildirirəm sənə. Çox sağ ol ki, gəldim. Uğurlar, müvəffəqiyyətlər arzulayıram sənə. Əgər sonda deyəcəyim varsa, söylə, sonra ifanı təqdim edirəm. Bir daha sizə təşəkkür edirəm. Var olun, Space kanalı. Doğrudan da hər zaman yad edirsiniz, çağırırsınız. Bir daha sizə təşəkkür edirəm. Sağ ol. Və sponsorlarımıza da təşəkkür edirəm. Təşəkkürlər. Təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Samir, zəhmət olmasa, deyilər, mikrofon müğənnilərin ən yaxın dostudur. İfanı eşidək və səninlə sağolaşacaq. Sonra isə proqramımıza reklamlardır. Reklamlardan sonra verilişimiz yenə davam edəcək. Mənim nə çəkdiklərimi düşünmədin, bilmədin.
gəldi yaya, nə qaldı sən gəlmədi. Mənim nə çəkdiklərimi düşünmədi, bilmədi. Nişanlıyıq, gör neçə vaxtdır yol çəkməyin yüzü. Axı biz evlənəcəkdik, nə oldu verdiyin sözü. Teşekkürler. Programımızda reklamlar değerli izleyiciler. Reklamlardan sonra programımızı devam ettireceğiz.